Hə, mənim əzizlərim, gəlmişəm sizə bir dənə şad xəbər verim. Qulağınız məndə olsun. İşləmək istəyirsiniz, əziz xanımlar? Evdə oturmaqdan bezmisiniz, pul qazanmaq istəyirsiniz. Nə qədər demək olar ki, ay həyat yoldaşım, mənə pul ver, xərcləyim, öz pulunuz olsun. Və yaxud da işləyirsiniz, əlavə gəlir əldə eləmək istəyirsiniz, qazanc olsun istəyirsiniz. Azərbaycana yeni gəlmiş BioBelinda şirkəti. Əziz xanımlar, mütləq bu şirkətə qoşulun. Mən sizə indi bu haqda məlumat verirəm, amma bioda link yerləşdirəcəm. O linkə daxil olmaqla siz daha ətraflı məlumat əldə eləyəcəksiniz. Bu şirkətə qoşulmaqla siz qol şərti olmadan 2000 manat qazanc əldə edəcəksiniz. 2000 manat. Uşağınızın da yanında olacaqsınız, ailənizin də yanında olacaqsınız. Özünüz öz ağavız olacaqsınız. Bəli, əziz xanımlar, hətta siz bu şirkətdə 35 manatlıq məhsul belə əldə eləsəniz, o 35 manatlıq məhsulun üzərində bol-bol hədiyyələr də sizi gözləyir. Çatdırılma da pulsuzdur. Bu harda var? BioBelinda şirkətində. Və bir şey də deyim, lap belə şoka düşəcək sizi. Bu şirkətə ki, üzv seçiləcəksiniz ha, şirkət sizə xoş gəldin mükafatı da verəcək. Yəni, xoş gəlmisiniz, üstünə də pul verir sizə. Harda var bu şirkətdən? Azərbaycanda yeni gəlmiş BioBelindada. Və onu da mütləq qeyd edeyim ki, şirkətin məhsulları hamısı tam təbii bitkisəldir, kimyasal qatqısı yoxdur. Evdə otura-otura pul qazanmaq, boş-boş, belə deyim, bütün gün TikTokda, Instagramda qalmaq lazım deyil, pul qazanmaq lazımdır. BioBelinda şirkətinə üz olmaq lazımdır. Qoşulun xanımlar, heç bir qol şərti olmadan 2000 manat, bu bilirsiniz nə deməkdir? BioBelinda şirkəti. Bax, linki qoyuram bioda. Üzərinə bir dənə tıklayırsınız, keçid alırsınız. Həmin o linkdə olan məlumatları toplayırsınız. Şirkətə üzv olursunuz. Özünüzün, ay xanımlar, pulunuz olur kaşlokunuzda. İstədiyinizi alırsınız, geyinirsiniz, keçirdirsiniz. BioBelindaya da şirkətinə çox sağ ol deyirsiniz.